Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zınqrova basmağı unutmayın. İndidən təşəkkürlər. İyulun 6-sında saat 17:50 radələrində Rusiya sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələri tərəfindən Azərbaycan ordusunun Ağdam rayonunun Əliyağalı kəndi istiqamətində yerləşən bölmələri atəşə tutulub. Qafqazinfo xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilir ki, atəş nəticəsində yol təkmilləşdirmə işlərinə cəlb olunan hərbi qulluqçumuz Başgizir Dadaşov Sakit Əhliman oğlu yaralanıb. Yaralıya ilkin tibbi yardım göstərilib və o hərbi hospitala təxliyə olunub. Baş vermiş insidentin araşdırılması üçün Rusiya sülh məramlı qüvvələrinin komandalığına və Türkiyə-Rusiya birgə monitoring mərkəzinə məlumat verdi. Bunun açıqlamasından sonra Ermənistan yeni müttəfiqlər axtarmalıdır ki, təhlükəsizlik hədəflərini həll etsin. Konkret xəbər verir ki, bu iddia ilə erməni politoloq Araq Papyan çıxış edib. Onun sözlərinə görə Ermənistanın maraqları kimi maraqları ilə üst-üstə düşmür. O, bu təşkilatın ölü doğulduğunu bildirib. Papyan həmçinin Paşinyanın Ermənistanla Azərbaycan sərhədində Rusiya sülh məramlılarını yerləşdirmək istəməsi fikrini də tənqid edib. Paşinyan mitinqdə dedi ki, qoşunlar geri çəkilməli və onlar arasında Rusiyalı sərhədçilər yerləşdirilməlidir. Bu o deməkdir ki, Azərbaycan 9 kilometr içəriyə doğru irəlilədiyi bəzi ərazilərdə müəyyən yerlərə nəzarət əlində saxlayacaq. Şərti olaraq desək, onlar 5 kilometr dərinliyə qədər irəliyiblər. İndi onlar 1 kilometr geri çəkiləcəklər və 4 kilometri özlərində saxlayacaqlar. Yəni, biz ümumilikdə 6 kilometr ərazi itirəcəyik. 2 kilometr neytral zon olacaq, 4 kilometr isə Azərbaycanda qalacaq. Papyan Rusiya hərbiçilərinin sülh məramlı olmadığını, onların Ermənistanın razılığı ilə bölgəyə gəldiyini, amma beynəlxalq statuslarının olmadığını deyib. Azərbaycan vətəndaşları Rusiyaya getmək üçün sentyabrın 1-dən COVID-siz səyahət edirəm adlı xüsusi tətbiq vasitəsilə çir testini təsdiq etdirə biləcəklər. Konkret az xəbər verir ki, Rusiya Baş naziri Mixail Mişustin tərəfindən təqdim edilmiş həmin tətbiq test üçün laboratoriya seçməyə, QR kodu əldə etməyə imkan verir. Qeyd edək ki, bu tətbiqdən digər MDB ölkələrinin də vətəndaşları yararlana biləcək. Türkiyədə yaşayan Azərbaycanlı iş adamı Palmali Şirkətlər qrupunun rəhbəri Mübariz Mənsimov Türkiyənin keçmiş daxili işlər naziri Mehmet Ağar məhkəməyə verib. Konkret az xəbər verir ki, bir müddət əvvəl mətbuata açıqlama verən Mehmet Ağar Mənsimovun bir neçə dəfə Fətullah Gülənə görüşdüyünü bildirib. Mənsimov bu açıqlamasına görə sabiq naziri məhkəməyə verib. Qeyd edək ki, Mənsimov ötən ilin mart ayında FETÖ işi üzrə aparılan istintaq çərçivəsində həbs olunub. Bir il sonra Mənsimov ev dustaqlığına buraxılıb. Bir neçə gün əvvəl isə Mənsimovun İstanbulu tərk etməmək şərti ilə ev dustaqlığı ləğv edilib.